Orxan bəy, Paşinyanın səfəri Almaniyaya da iş güzər səfəri, artıq Olaf Scholz'la görüşüb. İlkin mesaj təbii ki Avropa İttifaqı missiyası ilə bağlıdır və diqqətimi çəkən məqam eyni zamanda bu səfər çərçivəsində Almaniyanın Ermənistandakı səfiri Viktor Richter'dən gələn açıqlamadır. Qeyd edib ki, yaxın vaxtlarda da Bundestag nümayəndə heyəti Ermənistana səfər edəcək. Hətta vurğulanır ki, bizim əsas istədiyimiz ondan ibarətdir ki, Ermənistan standartları Avropa İttifaqının standartlarına uyğunlaşdırılsın. Yəni bu səfərə ümumi kontekstdə yanaşdıqda Ermənistan çalışır Rusiya qarşı bir cəbhəni genişləndirsin mi, yoxsa necə? Səfərin arxasında duran məqamlar nədir? Ermənistan çox yaxşı bilir ki, sülh müqaviləsi imzalanandan sonra Rusiyanın Ermənistan ərazisində qalmasına heç bir lüzum qalmayacaq. Amma Ermənistan Azərbaycan və Türkiyə kimi nəhəng və müttəfiq dövlətlərin arasında yerləşdiyi üçün özünə bir növ garantiya axtarır, özünə bir zəmanət axtarır ki, Rusiya regiondan çıxandan sonra, biz bilirik ki, 2025-ci ildə Rusiya sülh məramlarının vaxtı bitir və onlar çıxacaqlar və eyni zamanda Ermənistan sülh müqaviləsi imzalandıqdan sonra, Türkiyə ilə sərhədlər açılandan sonra, Azərbaycanla əlaqələr düzələndən sonra özünə bir garantiya kimi qərb dövlətlərini görür və Ermənistan hal-hazırda post-Rusiya dövrünə hazırlaşır və Ermənistanla Rusiya arasında Ermənistanın dəfələrlə kollektiv təhlükəsizlik təşkilatına qarşı da açıq agresiv bəyanatları da bunu göstərir ki, Ermənistan Rusiyadan uzaqlaşmağa çalışır və xüsusən də Rusiyanın indiki hal-hazır ki, iqtisadi durumundadır. Amma unutmaq lazım deyil ki, Ermənistan iqtisadiyyatının böyük bir hissəsi, 70%-ə qədər hissəsi Rusiyanın nəzarətindədir, Rusiya dövlət holdinglərinə aiddir. Eyni zamanda da Ermənistanın silahlı qüvvələrində də, deməli, ordu sıralarında da Rusiya məktəbi görmüş, Rusiyaya bağlı insanlar daha çoxdur. Ona görə bu Ermənistan üçün çox təhlükəli bir oyun ola bilər və belə, ümumi kontekstdə məsələ belə görünür. İndi burada Paşinyanın səfəri, ardınca Bundestagın nümayəndə heyətinin səfəri, təbii ki burada siyasi məsələləri toxunduz, amma digər bir məqam biz nəyə görürük? Artıq Avropanın təkcə məsələn missiya göndərməklə və yaxud bəyanatlarla Ermənistanı dəstəkləməsini yox, paralel olaraq iqtisadi cəhətdən də dəstəklənirlər sanki, yavaş-yavaş investisiya yatırımlarına da gedirlər. Böyük Britaniya ilə bağlı ötən gün məlumat çıxdı, oradakı yatağın maliyyələşdirilməsi ilə bağlı. İndi isə nəzərə alsaq, az əvvəldə vurguladığımız kimi Almaniya sənaye şəhəridir və bu razılıqdan, bu görüşdən müəyyən bir investisiya yatırımı da həyata keçirilə bilər. Yavaş-yavaş artıq Rusiyanın iqtisadi cəhətdən Ermənistanda olan təzyiqini azaldaraq investisiya yatırımı etməklə, yəni qarşıdakı perspektivdə biz bu addımların arxasını hansı formada görə bilərik? Bu çox bir uzun proses olacaq və çox ağırlı proses olacaq. Çünki eyni zamanda da hal-hazırda yəni Rusiyanın yatırımları var Ermənistanda və Ermənistan sanksiya altında olmaması da həmin bu yatırımların bir növ uzun müddəti qalmasına da şərait yaradır. Bu keçid Rusiyanın iqtisadi olaraq Ermənistandan çıxması, məsələn, Ermənistan dəmir yolları birbaşa olaraq Rusiya dəmir yollarının belə desək qız filialıdır. Bu kontekstdə əgər Rusiya çıxmaq istəməsə, strateji iqtisadi infrastruktura Rusiyanın nəzarət altında qalacaq. Aynen. Bu görüş zamanı yeri gəlmişkən, Orxan bəy, danışılan bir məqamda Avropa İttifaqı missiyası ilə bağlıdır. Qeyd edir ki, hazırda missiyanın fəaliyyəti ilə bağlı, fəaliyyətin tənzim ediləcək məqamlar məktub şəklində həyata keçirilir, amma saziş nəzərdə tutulur ki, imzalansın və həmin vaxt bir fikrə toxunur Ermənistanın başnaziri. Qeyd edir ki, artıq formalaşmış və əldə edilmiş razılaşmalar ətrafında tam razılığın əldə olunacağı tarixdən asılı olduğunu. Yəni, bunu bir qədər aydınlaşdırmaq istəyirəm. Yəni, Ermənistan başnaziri sülh sazişinin imzalanması üçün tam razılığın əldə olunacağı tarix, bütün razılaşmalar olduqdan sonra baş tutacağını deməsi, yəni tam olaraq nəyə eyham vurur? Yəni, bu müddətdən sonra Azərbaycan tərəfi ilə Avropa İttifaqı arasında hər hansı bir müzakirə predmeti ola bilərmi? Birincisi, bu bütün məsələlərdə razılaşma və sonra tarixin açıqlanması məsələsi bu özü ilk növbədə göstəricidir ki, Ermənistan hələ də
şüphe içindedir. Ama hal-hazırda biz görürük ki 2021-ci ildən bu yana Ermənistan cəmiyyətinin özünde de anti-Rusya meyilləri güclənməkdədir. Rusiya inamsızlığının artması da ve Ermənistan cəmiyyətinin daha çok Avropaya bağlanması da ve eyni zamanda bu Avropaya bağlı insanların da sülhə getməyə razılaşması bir növ abu havası var Ermənistan daxilində. Ona görə sülh məsələsini tezləşdirmək istəmir, amma aydın məsələdir ki, demək olar ki, bir çox məsələlər, prinsipial məsələlər razılaşdırılıb və hal-hazırda da Ermənistanın Dağlıq Qarabağ məsələsindən kənarda durması, Laçın yolundan bir növ beynəlxalq ajataş yaratsa da Avropa ekspertləri ilə, Avropanın bir çox siyasi dəyərlərlə, lobbiləri ilə də onlar bu məsələni qaldırmağa çalışırlar da, amma strateji olaraq Ermənistan artıq bu məsələdən geri çəkilməkdədir. Və Ermənistan xalqı da bunu başa düşür və ona görə də Avropanın qismində, bir növ Avropanın qarantiyası qismində bu sülh sazişinə getməyə razılaşdığını bildirir.